Vahabilərə yeni sualımız bundan ibarətdir ki, doğrudur ki, Vahabilərin etiqadında Əbu Bəkir Peyğəmbərdən üstün idi. Belə ki, Nuzhətül Məcalis kitabında 2-ci cilddə 184-cü səhifədə müəllif nəql edir ki, bir qadın gəldi Peyğəmbərin yanına, dedi ki, ya Rasulullah, yuxumda görmüşəm ki, həyətimizdə bir ağac var idi və sındı. Bunun mənası nədir? Peyğəmbər sallallahu buyurdu ki, mənası budur ki, həyat yoldaşının dünyasını dəyişəcək. Qadın narahat halda Peyğəmbərin yanını tərk elədi, yolda Əbu Bəkiri gördü və eyni yuxunu ona da danışdı. Əbu Bəkir dedi ki, yuxunun mənası budur ki, həyat yoldaşın səfərdən salamat qayıdacaq. Elə də oldu. Kişi səfərdən salamat qayıtdı. Bu qadın Həzrət Peyğəmbər sallallahu etiraz eləmək üçün gəldi onun yanına, dedi, ya Rasulullah, sən dedin ki, salamat qayıtmayacaq, dünyasını dəyişəcək. Əbu Bəkir dedi ki, salamat qayıdacaq, elə də oldu, salamat qayıdacaq. Bu anda Cəbrail nazil oldu, Peyğəmbərə dedi ki, sən deyən vaxta qədər kişinin ölümü hətmi idi və qəti idi. Çünki Əbu Bəkir dedi ki, kişi salamat qayıdacaq, Allah Teala həya elədi ki, Əbu Bəkirin ağzından yalan çıxmasın. Bizim sualımız bundan ibarətdir ki, bu necə etiqaddır ki, Vahabilər etiqad bəsləyirlər ki, Allah yanında bir sahabənin hörməti Allahın göndərdiyi Peyğəmbərdən daha üstün olsun.